Yuxarı Qarabağ kanalında 15 yaşlı yeniyetmə batıb. Hadisə kanalın Mingəçevirdən keçən hissəsində baş verib. 2006-cı il təvəllüdlü Elvin Əzizov kanalın içərisində olan iri beton parçaların üzərinə çıxaraq əlini yuyan zaman suya düşüb. Yeniyetmə üzə bilmədiyindən kanalda boğularaq dünyasını dəyişib. Onun cansız bədənini Fövqəladə Hallar Nazirliyinin xilasediciləri sudan çıxararaq aidiyyatı üzrə təhvil veriblər. ...14-15 yaşında uşaqlar qollarına putulka bağlayırlar, düşürürler suya çimməyə. Bu moment putulka ipdən qırılıb, başlayıb batmağa. Neçədən uşaqları bak burada qutarıblar. İkisini mən qutarmışam. Valideynlərə xahiş edirəm ki, heç bir uşaqlarını yiyəsiz, kimisə uşaqları qoşurlar, üzgü birlik gəlirlər çimməyə, gəlib burada özlərini həlak edirlər. Bu hadisə necə olubdur, bu necə? Bu hadisədə gəlib burada qonaq gəlib, gəlib burada əlini yürmüş, ayaqqabılarının suyunu suyun qırana düşüb. Oradan da deyilənə görə, mən onu görməmişdim, ama deyilənə görə ayaq sürünsüb, elə gedibdir. Başlanğıcı Mingəçevir su anbarından götürülən Yuxarı Qarabağ kanalında isti yay günlərində çimənlər çox olduğundan boğulma hadisələri tez-tez baş verir. Ətrafda yaşayan sakinlər kanala çimmək üçün valideynlərindən xəbərsiz xeyli uşaq yeniyetmələrin gəldiyini deyiblər. Faktla bağlı araşdırma aparılır. Cəmilə Nəsir qızı Rahim İbrahimoğlu, Lalə Əliyeva, Dünya TV.